Salam gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişək kimisinin qarşınızdayım. Deməli, oca artıq ayın 22-sinə keçib gecədir. Mən dünənləri YouTube portal saytında bu şərəfsiz oğraş beqeyrət müsəlmanların qatı düşməni Jirinovskinin Moskvada tanınmış kanallarının birində dəyirmi stol arxasında Azərbaycan haqqında dediklərini eşidəndə mən bu verişin axırında həmin o videonu qoyacağım. Çox xahiş edirəm onu izləyin. Mənim tüklərim biz-biz oldu. Biz bir ay da öl, heç 15 gündə öl müharibəni dayandırmışıq. Bizim hələ 2-ci Qarabağ döyüşlərində şəhidlərimizin 40-ı çıxmayıb. Onların valideynlərinin qabanında baş əyirəm. Allah onlara qəni-qəni rəhmət eləsin. Yaralılarımızın hələ yarası sağalmayıb. Bu şərəfsiz köpək oğlu Jirinovski görün nələr deyir. Bu bir qeyrət Jirinovski əgər açıq aydın Azərbaycan Türk dünyası düşmənçiliyini açıq aydın göstərir ki, özlərinin göstərişi ilə vurulan vertolyotu müharibə 2-ci Qarabağ döyüşlərində. Deyir, niyə Azərbaycanı bağışladıq? Deyir, Azərbaycanı bağışlamaq lazım deyildi. Azərbaycanı nakazat eləyib. Qarabağın yarısını alıb ya ermənilərə, ya ruslara verilməliydi. Ay oğraş, səni, səhv eləmirəmsə keçən verişlərdə demişdim, səni 2-3 il burdan qabaq Bakıya gətirən o qurum, o deputat, o partiya rəhbəri oğraşlarda taxsırdı ki, səni burada gətirib içəri şəhərdə, fəvvarələr bağında, cavan-cavan qızlarımızı qabağında yallı oynadıb sənə paxlava yedizdirirdi. Üzümü buradan tuturam. Azərbaycanda istəyir müxalifət, istəyir iqtidar, istəyir bu deputatlara ölümü söyür. Niyə bu Jirinovski kimi faşələrin cavabını vermirsiniz? Niyə? Nədən qorxursunuz? Əlbəttə ki, əgər Azərbaycanın səlahətləri, səlahətli Rusiyadakı səfiri Polad Bilbilov kimi keçi saqqallar durub deyəndən sonra ki, Dağlıq Qarabağda ermənilərə mədəni muxtariyyat verilməlidir. Əgər Ukraynanın, Azərbaycanın Ukraynandakı səfiri Elmirə Axundova deyəndən sonra ki, müharibəni ruslar tutdu, onlara minnətdarıq. Əgər bir cavan oğlan var, Zevs idmançı, səhv eləmirəmsə çox güclü blogerdir. Əgər həmin bu qardaş Zevs durub o, ermənilərin başına elə oyunlar açır ki, mən onun videolarına baxıram, mənə ləzzət edir. Erməni bayrağını yandırıb, əcəb eləyib, yandırıb. Əgər onu çağırırlar Space telekanalını və ona orada səhv eləmirəmsə adı İradə Aytel, xanım demirəm, elə bir fahişə ona irad bildirir ki, sən nahaq erməninin bayrağını yandırmışsan, sən kimsən ki və bu barədə banditizmə, onun haqqında şikayət edir və ayın 26-cı o cavan qardaşımız durur prezidentə müraciət edir ki, mən neynəmişəm ki, mənə banditizmə apardılar. Əlbəttə ki, Polad Bülbüloğlu kimi, Elmira Axundova kimi səfirlər, Azərbaycan qanı axmayan erməni rus pərəstlər, əlbəttə ki, İradə Aytəldi nədir, onu kimi fahişələr olan yerdə Jirinovski hələm yaxşı deyib Azərbaycanın yarısını alıb Qarabağın verilməlidir ermənilərə və yaxud durursa. Bax, əziz izləyicilər, indi deyəcəksiniz ki, Maksud yenə araqızışdıranlıq edir. Maksud nəyinə araqızışdıranlıq edir? Maksud həqiqəti deyir də. Mən buradan üzümü tuturam Azərbaycanın. Deyərdim ki, son 20 ildə yeganə helə təmiz xalqını sevən, təmiz ürəyi xalqla döyülən Hikmət Hacıyev kimi məmurlara. Bəlkə də siz İlham Əliyevin yanında təkdik olar ki, əsr ürəyiniz xalqla döyülür, əsr ürəyiniz xalqla bir yerdədir. Siz necə Fransada o Makronun bir yerinə əyağızı soxub, ona, senatlarına məcbur elədiniz ki, Qarabağ Azərbaycanındır və onlar onu tanıdılarsa və sizdən xahiş edirəm. Yəqin ki, bu 125 qoyun deputat var, qoyun bir ikisindən uzaq, necə Jirinovskini gətirəndə yanlarındaydılar, xahiş edirəm, həmin qoyunlara təpinin və göstəriş verin ki, həmin o xristiyan bir qeyrət oğraş Jirinovskinin ağzını yumsunlar. Və sizi kimi, bəlkə də, mən də tanımıram, ürəyi Azərbaycanla döyünən
İlham Əliyev yanında 3-4 dənə məmur var ki, xalqa tərəfdilər. Sizlərdən çox xahiş edirəm, rica edirəm. Birləşin və Jirinovski kimi xristiyanları, onlar heç vaxt müsəlman dünyasını sevməyiblər. Əgər Jirinovskinin arxasını türk dağıdıbsa, o Azərbaycanı xoşlayar. Xoşlayar mı əzizlər? Xahiş edirəm. Bu videonun axırında indi baxın o həmin Jirinovski şərəfsizin çıxışına və özünüz qiymət verin. Sağ olun əzizlər. Пусть Эрдоган своих солдат положит где-то 200 тысяч за 200 лет. Поэтому ему там не место. Его вообще скоро снесут. Мы его спасли в 16 году зря. Но мы думали, что он будет с нами сотрудничать. В чем-то он сотрудничал. Но потом, как говорится, как волка не корми, он все в лес смотрит. А его лес Азербайджан, Каспий, какие-то другие. Лес не против. Если вы считаете лесом Азербайджан, то Алиев всячески приветствует эту поддержку. Да и боится. Сегодня уже он боится. Выражал благодарность Эрдогану, как бы забыв, что есть Путин. Трижды за день в конечном итоге встретился с армией. Там слово «Путин» произнесено не было вообще. А Эрдоган у нас брат. Это его ошибка. Может, тысячу раз кому-то говорит, кто там братья, сестры, папа, мама. Я говорю еще раз, это государство. И мы не будем здесь больше идти на послабление. Вот эта провокация, сбитый вертолет, пытались остановить вот наших войск. Думаю, сейчас мы разозлимся, начнем какие-то конфронтации с Азербайджаном. Наказать Азербайджан. Не просто уголовное дело, а вот часть Карабаха забрать. Вот сбили два летчика. За каждого сбитого, убитого солдата будем забирать территориями. И не Армения...